Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır, studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdə daş varsa, tamamilə ödənişsiz, icbari tibbi sığorta xətti ilə əməliyyat elətdirmək istəyirsinizsə, o zaman 050-662-6992 nömrəsinə zəng edin və həkimin qəbuluna yazılın. İndi isə keçid edək xəbərlərimizə. Ölkəmizdə səhiyyə ilə bağlı islahatlar davam edir, onlardan biri ilə bağlı. Səhiyyə televiziyasında hər səhər yayımlanan sağlam səhət verilişində təbibin rəsmisi Zamirə xanım Ədilova danışıb. Baxaq görək, ölkəmizdə onlayn həkim seçimi dedikdə artıq nə başa düşüləcək? Onlayn həkim seçimi yaradılır, bu barədə təbib rəsmisi STV-yə açıqlama verib. Hazırda tibb müəssisələrinin vahid saytının yaradılması prosesi gedir. Əvvəlcə daha böyük tibb müəssisələrinin vahid platformalarını yaratmağa çalışacaq. Növbəti mərhələdə isə rayon mərkəzi xəstəxanalarının da özünə məxsus saytları olacaq. Bu sözləri Səhiyyə televiziyasında yayımlanan Sağlam Səhət proqramında təbibin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Departamentinin rəhbəri Zamirə Ədilova deyib. O bildirib ki, həmin saytlarda xəstəxana ilə bağlı bütün məlumatlar yer alacaq. Daha böyük tibb müəssisələrinin biz vahid platformalarını yaratmağa çalışacağıq. Növbəti mərhələdə hətta rayon mərkəzi xəstəxanalarının da özünə məxsus saytları olacaq. Oradan həm müəssisənin özü haqqında gördüyü işlər barədə, eyni zamanda şöbələri, göstərdiyi tibbi xidmətlər, orada cihaz və avadanlıqların sayı barədə bəzən olur. Pasient də məlumat əldə etməyi istəyir və qıtlıqla üzləşir hər hansı bir axtarış motorlarında. Bu barədə kifayət qədər məlumatlar olmaq. Amma saytlar bunun üçün çox yaxşı bir platformadır. O baxımdan hazırda biz saytların yaradılması prosesini həyata keçiririk. Eyni zamanda orada həkimlərlə də bağlı dolğun məlumatlar olacaq. Bəlkə iki kardioloq var və pasient onlardan daha yaxşısını seçmək istəyir. Bizim üçün ikisi də təbii ki, yaxşıdır, amma pasientə bir seçim hüququ verməliyik. O məlumatlar əsasında bunu müqayisələndirə bilər. Belə bir imkanlar da yaradılacaq. Bizim hazırda əsas məqsədimiz həm ölkəmizdə, həm də qlobal dünyada olan informasiya axınına cavab verməkdir, deyə təbibin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Departamentinin rəhbəri Zamirə Ədilova bildirib. Hamiləliyin süni yolla dayandırılması bir qadın üçün unudulmaz və həddindən artıq sarsıntı gətirəcək bir hadisədir. Bu kimi hallarla rastlaşmamaq üçün bir çox xanımlar fərqli üsullarla özlərini hamiləlikdən qoruyurlar. Baku City Hospitalın mama ginekoloqu Gülnar xanım Əliyeva hamiləlikdən qorunmağın çox maraqlı və innovativ bir üsulunu təqdim edir. Baxaq görək, implant nə deməkdir və bu implant sayəsində xanımlar necə özünü hamiləlikdən qoruyur. Üstəlik, bu implantın insanın sağlamlığına zərərləri və faydaları da nədir, həkimi dinləyək. Hamiləlikdən qorunmaq üçün ən ideal metodlardan biri dəri altı implantdır. Bu implant xüsusi applikator vasitəsilə dəri altına yer edilir və 3 il ərzində hamiləlikdən qoruyur. Bu barədə Baku City Hospitalın mama ginekoloqu Gülnar Əliyeva Sağlam Olunmaz saytına danışıb. O bildirib ki, dəri altı implantın tərkibi progesteron hormonudur və 99% hallarda hamiləlikdən qoruyur. Dəri altı implantın yerləşdirilməsi yerli keyitmə üsulu ilə aparılır, 3 dəqiqə ərzində icra olunur və pasient tərəfindən heç bir ağrı hiss olunmur. Bu vasitə istədiyiniz zaman həkim tərəfindən çıxarıla bilər. Çıxardıqdan təxminən 2 ay sonra hamilə qala bilərsiniz. Həkim vurğulayıb ki, dəri altı implant qoruyuculuğu ən yüksək vasitədir. Doğum və keysəriyyədən 40 gün sonra yerləşdirilə bilər. Hətta süd verən analar da rahatlıqla istifadə edə bilər. Yan fəsadları da var ki, bu implant sizdə olduğu müddətdə menstruasiya qanaması azala bilər. Faydası isə uşaqlıq və yumurtalıq xərçəngindən qoruyur, deyə Baku City Hospitalın mama ginekoloqu Gülnar Əliyeva bildirib. Vəba insan tarixinin ən dəhşətli və qorxulu xəstəliklərindəndir. 21-ci əsrdəyik, hələ də onun tarix boyu yaratdıqlarını unuda bilmirik və onun ağrısını yaşayırıq. Alimlərin yeni tədqiqatları milyonlarla insanın həyatını aparan vəba haqqında şok açıqlamaları gətirib çıxardı. Birlikdə baxaq.
25 milyon insanın ölümünə səbəb olan vəba epidemiyasının necə yayıldığı ortaya çıxıb. Vəbaya səbəb olan Yersinia pestis adlı bakteriya gəmiricilər və birələr arasında təbii şəkildə yayılır. Birələrin insanları dişləyərək xəstəliyi ötürdüyü məlum olduğundan, bunun vəba epidemiyalarına səbəb olduğu təxmin edilir. PLOS Biology jurnalında dərc edilən araşdırmaya görə, Avropada epidemiyanın yayılmasında başqa bir böcək də birə qədər mühüm rol oynayıb. Bu qeyri-müəyyənliyi aradan qaldırmaq üçün elm adamları laboratoriyada bədən bitkilərinin bakteriyalarını yayma sürətini araşdırıb. Bitlər süni dəri üzərində Yersinia pestis olan qan nümunələri ilə qidalanaraq yoluxub. Bu bitlər daha sonra steril süni dəridən qan udaraq bakteriyaları müntəzəm olaraq yaymağa başlayıb və beləliklə vəbanın sirri ifşa olub. Təbiətdə konkret, mütləq heç nə yoxdur. Artıq bunu yəqin ki, çoxlarınız bilirsiniz. Bütün qara rənglər rəngləri özündə birləşdirir. Ağ isə rəngləri özündən qaytarır deyə dümbəyazdım. Məsələ burasındadır ki, həyatda həm hər şeyə ziyan, həm də hər şeyə faydalı olan da heç nə yoxdur. Ona görə də elə şeylər var ki, müəyyən faydaları var, bəzən də ziyanı, həmçinin də tərsinə. Növbəti süjetdə sizə həm ziyanı, həm faydası olan çox maraqlı bir mövhum haqqında danışacaq, ultra bənövşəyi şüalar. Bu şüaların insanın çəkisinə həm müsbət tərəfdən təsiri var, həm də mənfi. Paradoksaldır, amma maraqlıdır. Baxaq. Ultra bənövşəyi şüalar dəri altı piylərinin mübadiləsini dəyişdirə bilir. Aclıq hormonunun səviyyəsini aşağı salır. Seul Milli Universitetinin alimləri müəyyən edib ki, ultra bənövşəyi şüalanma dəriyə müxtəlif təsirlər göstərir. Yəni günəş yanıqlarına, foto qocalmağa səbəb ola, xərçəngin inkişafına təkan verə bilər. O həmçinin bədəndə D vitamini sintezini yaradır. Onların araşdırmalarına görə sıçanlar üzərində aparılan təcrübələr göstərib ki, ultra bənövşəyi şüalar noradrenalin neyromediatorların istehsalını stimullaşdırmaqla çəki artımını qarşısını da alır. Bu da nəinki leptin, yəni aclıq hormonu səviyyəsinə aşağı salır, həm də onların dırnaq arası qaralması səbəbindən enerji sərfiyyatını sürətləndirir. Dünya qalxana bənzər vəz gününü qeyd edir. Əslində, kəpənəyə bənzəyən və çox gözəl olan bu orqanımız bütün bədənimizə ciddi şəkildə təsir göstərir və əgər uşaqların qalxana bənzər vəzində hansısa bir problem varsa, onlarda sadəcə fiziki qüsurlar deyil, eyni zamanda əqli geriləmə də müşahidə olunur. Səhiyyə televiziyasının əməkdaşları məhz bu günlə bağlı ölkəmizdə keçirilən konfransda iştirak edib detallara baxaq. 23 may tarixində Marriott Abşeron Oteldə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Respublika Endokronoloji Mərkəzi və Berlin Chem Menarini şirkətinin birgə təşkilatçılığı ilə 25 may Dünya Qalxana Bənzər Vəzi gününə həsr edilmiş konfrans keçirilib. 25-31 may Respublika Endokrin Mərkəz Tiroid Həftəsi və Günü ilə əlaqədar olaraq keçirilən konfransa təşkilat nümayəndələri, dəyərli elm xadimləri və həkimlər iştirak edib. Tədbirdə qalxana bənzər vəz xəstəlikləri və şəkərli diabet, qalxana bənzər vəz xəstəliklərinin cərrahi müdaxilələrindəki yeniliklər, qalxana bənzər vəzi düyünlərinin aparılması üzrə yenilənmiş məlumatlar və anadan gəlmə hipotireoz mövzularına aid maraqlı məruzələr dinlənilib. Tədbirin ərsəyə gəlməyində əsas rolu olan Respublika Endokrinoloji Mərkəzin direktoru, tibb üzrə fəlsəfə doktoru Nərmin İsmayılova 25 may Dünya Qalxana Bənzər Vəzi Günlük konfransı haqqında danışıb. Bugünkü gün bütün dünyada tiroid vəzin xərçənginə ölüm halları 3 qat 3 dəfə artmaqdadır. Dünya Qalxana Bənzər Vəz Gününün önəmi ondadır ki, maarifləndirmə aparmaqla, xəstələrin erkən müayinə olunması ilə, bu xəstəliyə erkən təşxis qoyub, erkən yəni əməliyyat lazım əməliyyat olunsun və yaxud da bu xərçəng xəstəliyi belədir ki, bu xəstəlik birdən-birə olmur. Yəni vaxtında bu xəstəliyə diaqnoz qoyub əməliyyat olunan zaman xəstə öz həyat fəaliyyətini normal yerinə yetirir. Və bu vəz, balaca bir vəz olmağına baxmayaraq, bütün orqanizm idarə edən bir vəzdir. Yəni onun ifraz etdiyi hormonlar uşaqlara belə, yəni ki, o hormon çatmaması əqli zəifliyə gətirib çıxarır, uşağın inkişafının normal olmamasına gətirib çıxardı. Və biz də Respublika Endokrin Mərkəzi olaraq bu həftədə, yəni bu 15 maydan 24 maya qədər sağlam insanların qalxan varı vəzə müayinəsi etdik, ultrasəs müayinəsi etdik. Hardasa 156 insan müayinə olunub bir həftə ərzində və bu müayinə zamanı 26 insanda
qalxan var bəz problemi aşkar olunub, hansı ki bunlar o xəstədən xəbərləri olmur və bununla da və belə silsilə tədbirləri yenidən keçirtməyi biz də düşünürük. Bütün digər endokrin xəstəliklərin vaxtında diaqnoz qoyulub və vaxtında müalicə olunması üçün həm insanların həyat keyfiyyətini yüksəldir, həm də maddi cəhətdən dövlətin ziyan vurmağının qarşısını alır. Berlin Him Minarini şirkətinin Azərbaycanda nümayəndəliyinin başçısı Ərşad Vətənxa STV ilə tədbirlə bağlı öz fikirlərini bölüşüb. Bizim bugünkü tədbirimizin təşkilatı Qalxalabanzi Ərbəzin dünyada qeyd elədiyi 25 may günü həsr olunub. Çox şadam ki, bu tədbirin təşkilatçılığında həm Səhiyyə Naziri Azərbaycan Respublikasının, həm təbibin, həm endokrin dispanserin nümayəndələri iştirak ediblər. Bu cür tədbirlərin keçirilməsinin böyük bir üstünlüyü odur ki, Qalxalabanzi Ərbəzin xəstəlikləri çox az öyrənilir. Bu xəstəliyin yayılması çox olsa da, fəsadları çox olsa da bizim həkimlərimiz haqqında çox məlumatlı deyillər, əhalimiz çox məlumatlı deyil. Çox gözəl ki, bu cür tədbirlərin keçirilməsi nəticəsində əhalimiz daha da maariflənəcək və məncə çox gözəl çıxışların nəticəsində həkimlərimiz özləri üçün yeri məlumatlar götürəcəklər. İnşallah davamlı olacaq və belə tədbirlər keçiriləcək. Tədbir haqqında düşüncələrini Təbibin Təlim və Təhqiqatlar Departamentinin müdürü Teymur Mizzəbəli də STV konfransın əhəmiyyətindən bəhs edib. Bugünün məqsədi istər ictimaiyyətin geniş kütlələrinin, istərsə də tip işçilərin arasında tiroid xəstəliyinə diqqət ayırmaq, bu xəstəlik haqqında məlumatların artırılması və nəticədə xəstəliyin erkən aşkarlanması, doğru müalicəsi və profilaktikasını təmin etmək olmuşdur. Hal-hazırda keçirdiyimiz tədbirin də məqsədi budur. Bu xəstəliyə həsr olunmuş müxtəlif aspektlərdə mövzular müzakirə olunacaq və Azərbaycan endokrinologiyasının belə deyək, ən tanınmış professorları, simaları bu tədbirdə var və onlar öz təcrübələrini gənc endokrinologlarla bölüşəcəklər. Sonda konfrans iştirakçılarının sualları cavablandırılıb, fikir mübadiləsi aparılıb. Bir də gözümüzü açdıq ki, hamımız suşiyə aludə olmuşuq. Bu dəb nə zaman gəldi, niyə gəldi və necə gəldi heç birimiz bilmirik. Amma indiyənə kimi suşi yeyəndə heç düşünmüsünüzmü? Sağlamlığa faydaları nədir? Onu hamı yiyə bilərmi? Tərkibində olanlar nədən ibarətdir? Bütün bu sualların cavabını növbəti sujetdə biləcəksiniz. Həm də biləcəksiniz ki, hansı xəstələrə suşi yemək qətiyyən olmaz. Rolların hazırlandığı ingrediyentlər sağlamlığa faydalı ola bilər, lakin diabetli insanların diqqətli olması çox vacibdir. Bu barədə rusiyalı gastroenterolog Lyudmila Suxarukova danışıb. Rollarda olan hər növ balıq zülalları, D vitamini, sağlam omega yağ turşuları, fosfor, yod və maqneziumla zəngindir. Bu maddələr sümükləri gücləndirməyə və xolesterol səviyyəsini azaltmağa kömək edir, deyə gastroenterolog bildirib. Adətən rollara əlavə edilən zəncəfil, maqneziyum, kalium və mislə zəngindir. Bu məhsul əzələ ağrısını azaldır. Vasabi iltihabı əleyhinə və xərçəng əleyhinə təsirlərə malikdir. Lakin rolları şəkərli diabet xəstələri yeməməlidir. Bu, onların hazırlamasında şəkər və düyü şirəsindən istifadə edilməsi ilə bağlıdır. Rollarda istifadə olunan düyü adi düyüdən fərqlidir. O, daha az qidalandırır, daha az protein və çoxlu karbohidratlara malikdir. Bundan əlavə, rolların həddindən artıq istifadəsi ciddi sağlamlıq problemlərinə səbəb ola biləcək yod artıqlığının yaranmasına səbəb ola bilər, deyə Suxarukova əlavə edib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Daha çox səhiyyə xəbəri oxumaq, öyrənmək istəyirsinizsə, o zaman sağlamolun.az saytına daxil olun və xəbərləri oxuyun. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.